Salam, hər birinizə xoş gördük, əziz və dəyərli izləyicilərim. Bu günlərim ballı tortun kojlarını hazırlamışam. Ballı tortun reseptindən kəpənək tortu hazırlayıram. Kremimizi də hazırlamışıq. Əvvəlcədən ballı tortun resepti mənim kanalımda var. Ona görə təkrar-təkrar hazırlayıb sizləri bezdirmədim. İstəyənlər kanalımızdan izləyə bilərlər ballı tortun kojlarının hazırlanmasını. Artıq biz tortumuzu hamısını yığdıq, arasını kremlədik. İndi isə bəzətməsini hazırlayırıq. Necə hazırlanır kəpənək tortu. Tortumuzu ortadan iki hissəyə ayırdıq, yığdıqdan sonra. Sonra tortumuzu çeviririk tərs üzünə bu cür kəpənək tortunun alındırması üçün bu qayda ilə hazırlayırıq. Gördüyünüz kimi bu cür edirik. Daha sonra üzərindən yenidən kremi əlavə edib orta hissələrini də birləşdiririk. Kənar hissələrinə də yenidən kremi çəkirik hər tərəfini. Və kəpənək tortunu alındırmaq üçün kənar hissəsindən bu cür üçgünc kəsirik. Bunları çıxardırıq. Bizə lazım deyil bu kəsib çıxartdığımız hissə. Bir hissəsini kəsdik. İndi isə o bir hissəsini kəsirik. Eyni xətt çəkirik. Eyni olması üçün. İndi isə kojumuzun bir dənəsini bu cür oxantı etmişdik. Onu da kənar hissəsinə tortumuzun vururuq. Kənar hissələrini də bu cür oxantı etdik, gördüyünüz kimi. İndi isə üzərindən bu cür cız çəkirik. Dörd tərəfindən də edirik. Siz istəsəz, necə istəsəz, elə də bəzəyə bilərsiniz. Sadəcə olaraq mən bəzənmə qaydasını sizlərə öz etdiyimi göstərirəm. Bəlkə də kimlər üçünsə xoş olar, onlar da edər. İndi isə üzərinə kremimizdən əlavə saxlamışıq və kremimizin üzərinə rəng qatdıq. O rəng vasitəsilə kremimizi bu cür alındırdıq, bu rəng. Onu tortumuzun üst hissəsinə bu cür vurduq. İndi isə bu cız çəkdiyimiz hissələrə isə kremə mavi rəng qatdıq. Onu da mavi rəng etdik. Bu hissəsini də mavi rəngdən bu cür bəzəyirik. Yenə də hər tərəfini bu cür mavi rəngdən bu cür naxışlar edirik. Yenə də qeyd edirəm, yəni bəzək zövqü sizdən asılıdır. Üzərini necə istəsəz elə edə bilərsiniz. Orta hissəsini isə yaşıl krem, yaşıl rəng qatıb, yaşıl rəng etmişim. Yaşıl rəngi də vururuq bu cür orta hissəsinə. Gördüyünüz kimi çox qəşəng görüntü bəxş edir. Orta hissəsini də bu cür yenə yaşıl rənglə kəpənəyimizi düzəldirik. Tortumuz belə alınır, hələ tam başa çatmayıb. Tort kəpənəyimizin baş hissəsində düzəltdik, onu da kremlə belə yumru etdik. Kənar hissələrinə də yenə krem etmişik. Kəpənəyimizin gözünə də damla şokolatı etdik. Baş hissələrini də gördünüz, bu cür düzəltdik. Artıq bizim tortumuz hazırdır. Rəylərdə yazıb öz fikirlərinizi bildirərsiniz. Hər biriniz izlədiyiniz üçün təşəkkür edirəm.